Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam olsun mümin ve müminlere, salam olsun müsəlmanlara. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Əziz ve hörmətli müsəlmanlar, bu günlərdə maraqlı bir mövzu ilə sizin qarşınızdayam. Bugünkü mövzumuz Nizami Gəncəvi haqqında olacaq. Bildiyimiz kimi bu il Nizami Gəncəvinin anadan olmasının 880-ci il dönümüdür. Bu münasibətlə dövlətimizdə bir çox tədbirlər keçirir. Eyni zamanda da mən də özümə borc bildim ki, bu gün bu mövzudan danışım. Mən xüsusilə iki məsələyə toxunacağam. O, Nizami Gəncəvinin milliyyəti məsələsidir və bir də hansı əqidədə olması məsələsidir. Son dövrlər ümumiyyətlə Nizami Gəncəvinin milliyyəti məsələsi daha çox müzakirə olunur. Bu da ondan irəli gəlir ki, Nizami Gəncəvi dahidir və əgər hər hansı bir xalqda dahi varsa, təbii ki, çoxlar istəyir ki, onu özünüküləşdirsinlər. Ona görə də bu məsələ də həmişə diqqət mərkəzində olur. Nizami elə bir dahidir ki, hətta onun 850 illik yubileyi UNESCO tərəfindən 1991-ci ildə keçirildi. Bundan başqa Nizaminin dahiliyini sübut edəcək bir məsələni xüsusilə sizə qeyd eləmək istəyirəm ki, tarixdə qeyd olunur ki, Nizami Gəncəvi heç vaxt Gəncədən kənara çıxmayıb. Yalnız iki dəfə olubdur ki, bir Əfsələddin Xəqani Şirvani onun görüşünə gələn zaman onu Gəncədən 300 metr kənara çıxaraq ötürübdür. Və bir də qeyd olunur ki, Nizami Gəncəvi yalnız bir dəfə həccə gedibdir. Yəni, bu iki haldan başqa Nizami Gəncəvi heç vaxt Gəncədən kənara çıxmayıb. Bu da onu göstərir ki, həm Gəncənin, yəni 12-ci əsrdə Gəncənin nə boyda inkişaf yeri olduğu, nə boyda böyük mədəniyyət ocağı olduğu sübut olunur. Həmçinin də məhz bir yerdə yaşayaraq, o boyda elmləri bildiyinə görə, mənimsədiyinə görə Nizami Gəncəvi dahidir. Deməli, vaxt itirmədən keçək mövzumuza. Deməli, ilk öncə Nizami Gəncəvi haqqında sizə qısa məlumat verəcəm. Əsl adı Əbu Məhəmməd İlyas ibn Yusifdir. Deməli, tarixdə qeyd olunur ki, təqribən 1141-ci ildə Gəncə şəhərində anadan olubdur. Elə bu, deməli, təxəllüsündən də göstərilir Nizami Gəncəvi. Və 1209-cu ildə elə Gəncə şəhərində də dünyasını dəyişibdir. Qeyd etdim ki, iki məsələyə toxunacağım. Biri Nizami Gəncəvinin milliyyəti məsələsidir, sonra isə onun dini və əqidəsi məsələsidir ki, bunlar ətrafında söhbət edəcəm. Öncə gəlin, onun milliyyəti məsələsini açım sizə, bu ətrafda söhbət edək. Deməli, bəzi kəslər var ki, Nizami Gəncəvinin ərəb olduğunu deyir, bəzi kəslər var ki, Nizami Gəncəvinin fars olduğunu deyir, bəzi kəslər var ki, Nizami Gəncəvinin kürd olduğunu deyir. Biz türklər isə qeyd edirik ki, Nizami Gəncəvi türkdür. Gəlin elə ardıcıllıqla bu məsələyə inşallah aydınlıq gətirək. Deməli, Nizami Gəncəvinin ərəb olduğunu deyənlər bu iddianı gətirirlər ki, deməli, onun adının ərəb adı olması oxudum ki, orada həmçinin İbn, deməli, Əbu Məhəmməd, İlyas İbn Yusif, bunu deməli gətirirlər və bir də Nizami Gəncəvi bildiyimiz kimi xəmsə yazıbdır. Xəmsə də ərəbcə beşlik deməkdir. Yəni bu iki məsələni gətirirlər və qeyd edirlər ki, Nizami Gəncəvi ərəbdir. Deməli, birinci onu qeyd edeyim ki, bəhs edilən dövrdə, yəni 12-ci əsrdə, hətta biraz əvvəllərə də qayıtsaq, Azərbaycan Əməvlərin, sonra Abbasilərin hakimiyyəti altında olmuşdu və burada ərəblər bir müddət, yəni hakimlik elədilər, hakimlər burada
Xüsusilə Azərbaycanın işğal dövründə Ərəb əlifbasından yazı pozu işlərində katiblər və s. istifadə edirdilər. Təbii ki, xalq da ondan istifadə edirdi və Ərəb adları da təbii ki, bizim xalqımız tərəfindən istifadə olundu. Kiminsə adının Ərəb adı olması və yaxud da ki, İbn sözünün işlənməsi o kəsin Ərəb olması demək deyildir. O ki, qaldı Xəmsə məsələsinə, bir daha qeyd edirəm. Ərəblər burada olan zaman, eyni zamanda Farsların zamanında və s. ümumiyyətlə dünyada Ərəb və Fars əlifbasından həmişə istifadə olunubdur və təbii ki, bu da ondan irəli gəlibdir ki, o dövrdə yazı pozu işi, dövlət işləri, sənətləşdirmə Ərəb əlifbasından istifadə olunubdur, şeiriyyatda, poeziyada, həmçinin Fars əlifbasından istifadə olunubdur. Yəni, Nizami Gəncəvinin əsərinin adının Xəmsə qoyması, onun Ərəb olması anlamına gəlməməlidir. Və yaxud da ki, ad məsələsinə bir məsələni də əlavə edeyim ki, tutalım ki, bu günləri Ərəb də var ki, adı Türk adıdır. Bu, o demək deyil ki, həmən Ərəb Türkdür. Yəni, bu yanaşma tamamilə yanlışdır. Sonra ikinci bir məsələ Nizami Gəncəvinin Fars olması iddiasıdır ki, qeyd edirlər ki, Nizami Gəncəvi güya Farsdır. Bunu da onlarla əlaqələndirirlər ki, Nizami Gəncəvi bütün əsərlərini Farsa yazıbdır. Ona görə də qeyd edirlər ki, Nizami Gəncəvi Farsdır. Deməli, bu məsələ ətrafında da onu qeyd edeyim ki, biz daha dedim bayaq, bir də deyirəm ki, Ərəb və Fars əlifbasından bəhs olunan dövrdə istifadə olunurdu. Ərəb və Fars dilləri poeziya, deməli, xüsusilə şeiriyyatda istifadə olunurdu. Və Nizami Gəncəvi də bu əsəri Farsça yazması onun Fars milliyyətindən olması demək deyildir. Hətta bir az sonra sizə nümunə gətirəcəm. O, hətta özünü türklüyünə, türksülüyə deməli, həmən Xəmsədə işarə edibdir və inşallah bir az sonra sizə nümunə gətirəcəm. Sonra, əgər Nizami Gəncəvi Fars olubdursa, məsələn, onun Xəmsəsində sonuncu poeması İskəndərnamədir ki, onu Makedoniyanın İskəndərin adı ilə qoyubdur. O əsərdə də İskəndərlə Fars hökmdarı 3-cü Daranın döyüşündən söhbət gedir. Eradan əvvəl 331-ci ildə Qavqamela döyüşü olubdu və orada 3-cü Dara məğlub olubdu. Əgər Nizami Gəncəvi Fars idisə, elə həmən əsəri İskəndərnamə niyə adlandırırdı ki, elə 3-cü Daranın şərəfinə qoyardı. Və bir də bir məsələni qeyd edeyim ki, Azərbaycanda Ərəb və Fars dillərinin işlənməsi bir daha deyirəm ümumi tək Azərbaycanda deyildi. Məsələn, Orta Asiyada Tacikistan, ondan sonra digər yerlərdə Əfqanistanda və s. Yəni, bu poeziyada olduğu üçün işlənirdi. Məsələn, ümumilikdə bəhs olan dövrdə, yəni beynəlmilər idi bu dil işlənirdi. Hətta müasir dövrdə də bizim bəzi sözlərimiz var ki, Ərəb və Fars sözləridir. İşlənibdir. Və yaxud da ki, Farslar və Ərəblər türk sözləri işlədə bilərlər və işlədirlər də. Məsələn, bir misal çəkim sizə. Biz uzun müddət Çar Rusiyasının və Sovet hökumətinin tərkibində olmuşuq və Kiril əlifbasından istifadə eləmişik. Bu, o demək deyil ki, biz Rusuq və yaxud da ki, müasir dövrdə bu gün ingilis dilindən istifadə edirlər. Əgər hər hansı bir ingilis öz dilindən istifadə edirsə, bu normal bir haldır. İndi tutalım, kimsə də bir ingilis dilini öyrənibdir. Ərəb, Fars və yaxud da Türk ingilis dilində danışırsa, o demək deyil ki, o ingilisdir. Təbii ki, bu dil
beynəlmələr dildi və hər kəs də bundan istifadə edə bilər. Yəni bu yanaşma tamamilə yanlışdır. Nizami Gəncəvinin də yəni farsça yazması bir daha təsdiq edir ki, həmən mən bu gətirdiyim məsələlərlə o heç də fars olmayıbdır. Deməli, görün Məhəmməd Əmin Rəsulzadə nə deyir? Deməli, qeyd edir ki, farslar və ermənilər, yəni Nizamidən söhbət edir, onu bizdən ayırmaq üçün, yəni məhz belə qeyd etmişlər, yəni bu məsələləri belə işitmişlər, belə yanaşmışdılar ki, güya o farsdır və yaxud da bizimki deyil, bu anlamda. Sonra bir daha qeyd edirəm, o dövrdə ərəb və fars dillərindən istifadə olunurdu, ələbbasından istifadə olunurdu və sonraki dönəmlərdə isə türkçə təbii ki yazıldı, məsələn İzzəddin Həsənoğlu 13-cü əsrdə, ondan sonra İmadəddin Nəsimi, ondan sonra Şah İsmail Xətai həzrətləri, ondan sonra Məhəmməd Füzuli və s. Yəni, türkçə yazıblar. Eyni zamanda da ərəb, fars yəni, dillərindən istifadə ediblər, yazıblar. Yəni, burada təəccüblü bir şey yoxdur. Şeiriyyatda, poeziyada istifadə olunubdur. Deməli, bu da onu göstərir ki, Nizami Gəncəvinin farsça yazması onun fars olunması kimi başa düşülməməlidir. Deməli, növbəti məsələ qeyd olunur ki, Nizami Gəncəvi kürd olubdur. Deməli, bunu da nəyə istinadən deyirlər? Onun Leyli və Məcun əsərində deməli, misraları var. İndi sizin üçün onu oxuyacağım. Buna görə də deyirlər ki, görə Nizami Gəncəvi kürd olubdur. Deməli, qeyd olunur ki, Nizami Gəncəvi yazır. O, deməli, farsçadır. Mən də onu farsça sizin üçün oxuyacağım. Cər madəri mən raysəyi qord, madər səftani pişi mən mord. Bir daha oxuyuram. Cər madəri mən raysəyi qord, madər səftani pişi mən mord. Deməli, raysə Nizami Gəncəvinin anasının adıdır. Deməli, raysəyi qord, kurd qızı. Raisə, yəni kürd qızı Raisə əsilzadə olubdur və tərcüməsi də belə deyim, mənim anam Raisə ana sifətində öldü, yəni kürd qızı Raisə ana sifətində öldü. Bax, bunu misal gətirirlər ki, yəni onun anası kürd olubdur. Deməli, əvvəla onu qeyd edeyim ki, bir qisim türk alimləri burada kürd sözünü igid mənasında açıqlayıblar və qeyd ediblər ki, Nizami Gəncəvi əsərinin digər yerlərində, müxtəlif yerlərində həmən bu sözü qadınlar haqqında yəni işlətmişdir. Və mən də deməli və mən də kürd sözünün araşdırdım və mənasını tapdım. İndi sizə onu göstərəcəm. Deməli, kürd sözünün qədim kürdcə mənası pəhlivan, mərd deməkdir. Yəni, bax, bunu da dedim ki, sizə aydın olsun. Və bir məsələni də sizə qeyd edeyim ki, tutalım ki, laf belə götürək. Nizami Gəncəvinin anası həqiqətən kürd olubdur. Deməli, bir az sonra Nizaminin hansı dində, hansı əqidədə olması məsələsinə də toxunacaq. Nizami Gəncəvi müsəlman olubdur və müsəlman əqidəsinə görə də nəsil atadan sayılır. Laq tutalım ki, Nizami Gəncəvinin anası kürd olubdur. Bu, o demək deyil ki, o kürddür. Yəni, bu da bu yanaşma da tamamilə yanlışdır.
Sonra Nizaminin Türk olması məsələsi. Bu məsələ ilə də bağlı bir neçə mətləbi sizə qeyd edeyim ki, əvvəla bayaqları təxəllüs məsələsinə toxunur ki, Nizami Gəncəvi. Gəncə əzəldən Türk yurdu olubdur, yəni Türklərin məskəni olubdur və Azərbaycan torpağıdır. Və bu özü bir sübutdur ki, Nizami Gəncəvi Türk yurdundandır. Sonra indi gəlin mətləblərə keçək, dəlillərə keçək, dahilərin fikirləri, ümumiyyətlə Nizami Gəncəvi haqqında olan fikirlər, mənbələr və bir şey də qeyd edeyim ki, indi deyəcəyim mənbələr Türk alimləri tərəfindən deyilmir. Əcnəbi alimlər Nizami Gəncəvinin Türk olmasını deyirlər. Deməli belə, siyasi elmlər doktoru Zaur Əliyev görün nə yazır? Deməli, Alman yazıcısı Johann Scheer yazır. Nizami ata tərəfdən Türk idi. Baxın. Sonra Amerika tarixçisi Lev Slyorkin deməli Seseriyasılar Birliyinin birinci qurultayında o həmən qurultay 1934-cü ildə keçirilib. Orada belə bir cümlə işlədir. Nizami Gəncədən olan bir türkdür. Ondan sonra Şərqşünaslar, qərb təbiqatçılardır bunlar. İndi adlarını çəkəcəm. Həmən bu kəslər də qeyd edir ki, Nizami Türkdür. Nizami Türk adlandırırlar. Həmən kəslər Hammerdi, Bakırdı, Rutterdi, Edmandı, Atkinsondu, Dudadı, Wilsondu, Blend və s. Yəni, bu kəslər də deyirlər ki, Nizami Gəncəvi Türkdür. İndi ola bilər kimsə sual eləsin ki, bunlar müasirlərdir. Bəs qədimdən bir mənbə gətirə bilərmisiniz ki, Nizami Gəncəvinin türk olmasına, türkçə yazmasına və s. Yəni, bu misal gətirə bilərsinizmi? Deməli, 15-ci əsrdə yaşanmış dövlət şah Səmərqəndi özünün deməli, Təzkirətüş Şüara kitabında deməli, yazır. Nizaminin türkçə divanı olub. Yəni, bu cümləni yazır. Nizaminin türkçə divanı olub. Həmçinin Zəncan Universitetinin professoru Hüseyin Türksoy Misirin Xədaviyyə kitabxanasında bir divan aşkarlayıbdır. Və həmən divanın Nizamiyə aid olduğunu qeyd edibdir. Düzdür, biraz sonra qeyd elədilər ki, bəzi kəslər güya o həmən Nizami deyil və s. Hətta bunu da kənara qoysaq, gördünüz ki, bir neçə müəllifləri dedim, mənbə gətirdim ki, elə Nizami Gəncəvi nə deyil? Yəni, türkdür. Burada Nizami Gəncəvinin ailəsi haqqında da mən bəzi mətləbləri qeyd eləsəm, məncə yerinə düşər. Deməli, indi gəlin Nizami Gəncəvinin ailəsi haqqında tanış olaq, məlumatlanaq. Nizami Gəncəvinin yoldaşı, deməli, Qıbçaq türkü olan Afaq xanım idi. Həmən bu Afaq xanım kəniz olub, paç bir xanım olubdu. Bunu Nizamiyə Dərbənd hökmdarı Seyfəddin Müzəffəri hədiyə edibdi və onlar evləniblər və 1169-1170-ci illər tarixdə belə qeyd olunur. Onların bir övladı olubdur, onun da adı Məhəmməd olubdur ki, o da poeziyaya meyilli bir şəxs olubdur. Sonra Nizami Gəncəvinin Xosro və Şirin əsəri var, orada görün nə yazır. Orada farsçadır, yəni farsça sizə qeyd edəcəm. Çox incə mətləblər var, maraqlı məqamlar var. Deməli, Nizami yazır. Əgər şot torkəm əz xərgəh nəhani xodaya törksadə vato dağani. Bir daha oxuyuram.
Əgər şol torkam əz xərgəh rəhani xoydaya turqsadan vatodani. Tərcüməsini qeyd edeyim. Əgər türküm çadırdan gizlinə çəkilsə də türk övladını, türk balasını sən özün qoru xudaya. Əgər türküm çadırdan gizlinə çəkilsə də türk balasını sən özün qoru xudaya. Baxın, burada incə mətləblər nədir? Görün nə deyir? Əgər türküm, deməli burada Cami Gəncəvinin yollaşı və oğlundan söhbət gedir. Deməli, qeyd etdik ki, Nizami Gəncəvinin yollaşı Qıpçaq türkü olubdur. Əgər türküm, yəni açıqsa görsənir ki, yəni bunun ailəsi türkdür və orada belə bir söz işlədir. Türk balasını sən özün qoru, xudaya. Deməli, bəyək qeyd elədi, nəsil atadan sayılır, Nizaminin atası da türk idi, özü də türkdür, bunun oğlu da türkdür. Deməli, türk, deyir ki, türk balasını özün qoru, xudaya. Deməli, bu özü türkdür ki, deyir ki, türk balasını da özün qoru və baxın, farsça qeyd olunur, türkzadəm. Deməli, zadə baxmayaraq ki, fars sözdür, ancaq burada Nizami nə deyir? Türkzadəm, yəni zadə şəcəriyə deyirlər, nəsilə deyirlər. Yəni, burada Nizami Gəncəvi qeyd eləmədi. Ərəb sadə, fars sadə və s. Kürt sadə demədi, dedi türk sadə. Yəni, bu da özü bir sübutdur ki, nə deyir? Onun ailəsi də elə türk oldu. İndi ola bilər, kimsə sual edir ki, bəs yaxşı türk olubdur, ailəsi də, özü də, bəs nəyə görə türksə yazmayıbdır? Deməli, Nizami Gəncəvi 1188-ci ildə Leyli və Məcnun əsərini türksə yazmaq istəyibdir. Ancaq birinci Şirvanşah Axistan buna icazə verməyibdir və oğlu Məhəmməd Bəyəqlar qeyd elədim ki, poeziyaya böyük önəm veribdir və atasına qeyd edir ki, ata farsça yaz, yəni istəmir ixtilaf düşsün və atası görün nə yazır. Nə cürətim vardır əmirdən qaçam, nə də könlüm vardır xəzinə açam. Yəni burada da Nizami Gəncəvi etirazını bildirir və farsça yazır. Burada aydındır ki, artıq Nizami Gəncəvi öz narazılığına bildirir. Sonra Nizami Gəncəvinin digər məsələlər var ki, türkçülüyünə aid, deməli, Sirlər xəzinəsində Sultan Səncərlə Qoca Qarının söhbəti var. Orada görün nə yazır. Deməli, Qoca Qarı bunu Sultan Səncərə deyir, türklərin şöhrəti tutmuş aləmi, sən türk deyil, bir hindli isənmiş. Yəni bunu Sultan Səncərə deyir. Başqa bir yerdə Nizami yazır. Ölkələrə ədalətdən güllü yazdı türklərin. Və bunu da Nizami Gəncəvi yazır. Sonra görün nə yazır. Gözəl və böyük söz türksə gözəllik və böyüklük diyarı isə Türkistandır. Daha sonra harada ədalət varsa, deməli orada hökmdar türkdür. Yəni bu elə Nizami Gəncəvinin türkçülüyünə də bir işarədir ki, yəni həm də Nizami Gəncəvi türkçü olubdur. İndi isə gəlin Nizami Gəncəvinin əsərləri haqqında mən sizə məlumat vereyim. Deməli, Nizami Gəncəvinin hətta Xəmsəni yazmamışdan öncə 19.000 beytdən ibarət olan Divani Əşar yəni yazıbdır. Sonra Xəmsə qeyd etdim, beşlik deməkdir. Ümumilikdə deməli orada həm də hekayələr məcmuası var. Ümumilikdə hamısı bir yerdə 48.000 beytdir.
Xəmsəyə həm də pənskənsə də farslar deyil. Yəni mənası 5 daş qaşdı. Deməli birinci sirlər xəzinəsidir. Bunu həmin bu sirlər xəzinəsinin yazılma tarixinin müxtəlif illər göstərilir. Yazılma tarixi müxtəlif illər göstərilir. Məsələn 1163, 1174, 75, bəziləri 1176 göstərir və s. Deməli bu əsəri Ərzincan hökmdarı Fəxrəddin Bəhramşaha həsr edibdir. Ümumiyyətlə əsərlərini kiməsə həsr edibdir. İndi oxuyacağam. Burada birincə bir məsələ var. Baxın, Ərzincan hökmdarı. Bu özü də nədir? Bu özü də bir sübutdur ki, Ərzincan elə o dövrdə Azərbaycan torpağı olubdur. Sonra 2. Xosrov Bəşirin, bunun da yazılma tarixini müxtəlif illər göstərilir. Deməli 1173-1186 və yaxud da 1175-1186. Bunu da Məhəmməd Cahan Pəhlivana İldənizlər hökmdarının əmri ilə yazıbdır. Ancaq o dünyasını dəyişir, sonradan hakimiyyətə onun qardaşı Qızıl Arslan keçir və o əsərin yazılmasını deyir ki, davam elə və əsər bitəndən sonra Nizami Gəncəvi əsəri ona təqdim edir. O da Nizami Gəncəviyə Həmdünyan kəndini hədiyə edir. Həmdünyan kəndi də bəzi kəslər var ki, qeyd edirlər Gəncə ətrafında da, bəzi müasir dövrdə də qeyd edirlər ki, Gəncədən 3-5 kilometr aralı indiki Samux ərazisinə düşür, Tatlı kəndi ərazisindədir ki, yəni bax o ərazilərdə olub ki, həmən o Həmdünyan kəndi. Bir məsələni də qeyd edeyim, yeri gəlmişkən, Nizami Gəncəvi yaşadığı dövrdə Eldəgizlər dövləti olub 1136-1225-ci illərdə, yəni belə göstərilir, fəaliyyət göstərilir, Azərbaycan Türk dövləti olubdur və əqidələri isə əhlüsünlə əqidəsi olubdur. Bir az sonra bu haqda da, ümumilikdə Nizaminin dini məsələsinə toxunada deyəcəm sizə. Sonra üçüncü əsər Leyli və Məzmundur ki, bunu da yazır 1188-ci ildə Şirvanşah I Axıstanın deməli göstərişi ilə və əsəri 1192-ci ildə ona təqdim edildi. Dördüncüsü 7 gözəl, buna 7 portret də deyirlər. Qeyd olunur ki, Nizami qəsdən bu ad, iki ad qoyubdur. İndi hansı məqsədə olubdur onu mən deyəm mənə. Bu əsəri də yazır 1197-ci ildə və Marağayı Aldin Körpə Arslana həsr edibdir. Sonra 5-ci İskəndərnamədir ki, bu əsəri də 1200-1203-cü illərdə yazıbdır. Əsər iki hissədən ibarətdir, Şərəfnamə və bir də İqbalnamə. Şərəfnaməni Azərbaycan Atabəyi Nursəf Təddin Əbubəkir İbn Məhəmmədə, İqbalnaməni isə Mosul hakimi Məlik İzzədinə həsr edibdir. Yəni, əsərləri haqqında da bu qədər. Sonra qeyd etdim ki, Nizami Gəncəvinin hansı əqidədə olması məsələsinə toxunacağım. Deməli, Nizami Gəncəvinin bütün məsələlər qəbul edir ki, bu adam müsəlman olubdur. Müşkil onun hansı əqidədə olması məsələsidir. Deməli, bir az əvvəllərə qayıdaq. Bildiyimiz kimi, Azərbaycan ikinci xəlifə Ömər tərəfindən işğal olundu, həmçinin İran və burada məzhəb olaraq sünnilik oldu, yəni sünnilik hakimi idi və birinci Şah İsmail Həzrətlərinin hakimiyyətə gələnə qədər burada dövlət məzhəbi sünni məzhəbi oldu Azərbaycanda. Bəzi kəslər var, yanlış olaraq qeyd edirlər ki, şiəli Şah İsmaili yaradıqdır. Bu tamamilə yanlışdır. Şiə sözü Quranda bir neçə yerdə keçir. Həmsinin Bəyinə surəsində yaradılmışların ən xeyirlisi, Peyğəmbərdən hədis var, ya Əli, sən və sənin şiələrin yaradılmışların ən xeyirlisidir. Orada da səhih hədislər var ki, yəni şiə sözü keçir. Hədislərdə də, Quranda da
Yəni Şah İsmayıl Şiəliyi yaratmayıb, sadəcə Şiəliyi Cəfərliyi dövlət nəsəbi kimi elan edibdir. Yəni yanlış yanaşmadır bu, o yaradıbdır. Deməli belə, Nizami Gəncəvi tövhid əhli olub, hamı onu qəbul edir və onun Allah haqqında bir şeiri var, ondan bir kuplet sizin oxuyuram və aydın olsun ki, həqiqətən o tövhid əhli olubdur. Deməli şeir belədir. Yaranmışlar ona səcdə edərək deyirlər, odur yeganə gerçək. Böyüklər eyləyir birləri nagah, bir deyir misilsizdir, uzadır Allah. Yəni bu artıq aydındır ki, Nizami Gəncəvi nə deyir, tövhid əhli olubdur. Deməli, qeyd etdim ki, o dövrdə 12-ci əsrdə burada hakim sünnili idi və hətta Atabəylər dövləti də məzhəb olaraq sünni məzhəbində idilər və Nizami Gəncəvinin İskəndərnaməsində belə kupletlər var, indi oxuyacam. Buna görə deyirlər ki, Nizami Gəncəvi sünni olubdur. İndi gəlin onu oxuyaq. Gözəldir səfərək can gövhərimi, tərifə başlasam dörd yavərimi. Dörd gövhər salamla, dörd gövhər alan, əlinin eşqində sabit qədəməm, Ömər sevgisindən uzaq deyiləm. Hər ikisi nur ilə nurlanır dimaq, Əbu Bəkir bir şandır, Osman bir çıraq. Bir dərviş sifətli, dörd böyük sultan, dünyada olmuş dörd təkbir oxuyan. Yəni buna görə deyirlər ki, o sünni olubdur. Deməli, həm Abbasilər dövründə, həm Əməvilər dövründə, həm sonrakı dövrlərdə həmişə şiələrə təzyiq olunubdur. Nizami Gəncəvi də təbii ki, təqiyyədən istifadə edirdi. İndi incəliyə baxın, baxın, əlinin eşqində sabit qədəməm. Birinci Həzrət Əli Əleyhisselamın adını yazır və deyir, sabit qədəməm, yəni rahatam. O qədəm, yəni izə deyərlər, o yoldayam, o cığırdayam. Və bir dənə hacı var, onun bir gözəl bir sözü var bu barədə. Görün nə deyir, deməli, buradakı qeyd olunur. Əbu Bəkir bir nur, Əbu Bəkir bir şamdır, Osman bir çıraq. Və həmən hacı qeyd edir ki, şam da çıraq da sönən bir şeydir. Mən də hacının sözünə qüvvət olaraq qeyd edirəm ki, əli isə nədir? Nurdur. Nur isə həmişə parlayır və sönmür. Deməli, buradan da aydın olur ki, Nizami Gəncəvi türk olubdur və əhl-i beyt yolunda olubdur. Düşünürəm, qaranlıq heç nə qalmadı. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.